Füzuli rayonunun işğaldan azad edilən ərazilərində payızlıq taxıl səpinlərinə start verilib. Hava şəraitindən asılı olaraq təxminən 10 min hektar ərazidə səpin aparılması nəzərdə tutulur. Səpilən taxılın biçini 2025-ci ilin iyul ayında aparılacaq. Yerli sakin Qarabağ müharibələrinin iştirakçısı ehtiyatda olan zabit Mütalib Baxşov bildirib ki, səpin aparılan ərazilər minalardan tam təmizləndikdən sonra əkinə cəlb edilib. Ermənilər çirkləndirdi sahələr. Təmizlənibdi, virana qoyduğu, xarabə qoyduğu torpaqlar təmizlənib, tam əkinə yararlı hala gətirilib. Allaha şükürlər olsun ki, bugün səpinə başlamışıq, buradan bol məhsul gözləyirik. Füzuli işğaldan azad edildikdən sonra bu ərazilərdə kənd təsərrüfatı işlərinə ilk dəfə 2021-ci ilin payız aylarında başlanılıb. O vaxt minalardan təmizlənmiş bir neçə yüz hektar sahədə əkin aparılmışdı. Hazırdasa bu göstərici 10 dəfələrlə artırılaraq 10 min hektara çatdırılıb.